Görkəmli şair, dramaturg, tərcüməçi Əlağa Kürçalının anadan olmasının 94 illiyi ilə əlaqədar Salyanda şairin doğulub böyəbaşı çatdığı Kür Qaraqaşlı kəndində Yadıma sən düşürsən adlı ədəbi bədii gecə keçirilib. Mədəniyyət mərkəzinin Kür Qaraqaşlı diaşmaçlıq evində baş tutan gecədə rayon icra hakimiyyəti, mədəniyyət, təhsil, səhiyyə və ictimaiyyət nümayəndələri, habelə poeziya sevərlər və şairin qohumları iştirak ediblər. Ədəbi bədii gecədə Əlağa Kürçaylının qısa lakin mənalı ömür yolundan söz açılıb. Natiqlər qeyd edib ki, 1946-cı ildə "Sənin gözlərin" adlı ilk şeiri ilə ədəbiyyata gələn Əlağa Kürçaylının şeirləri sonradan müntəzəm olaraq Mərkəzi və Respublika dövrü mətbuatında nəşr olunub. Ədəbi bədii gecədə mədəniyyət nümayəndələri və bədii qiraətçilərinin ifasında Əlağa Kürçaylının şeirləri səsləndirilib. Həmçinin Salyan rayon mədəniyyət mərkəzinin salistləri onun şeirlərinə bəstələnən mahnıları ifa ediblər. Qeyd edək ki, Əlağa Kürçaylı 1928-ci il fevralın 11-ində Salyanın Kürqaraqaşlı kəndində doğulub. 1980-ci ilin fevralın 20-sində vəfat edib və Bakı şəhərində dəfn olunub. Azərbaycan poeziyasında Görşəmli yer olan həm yerimiz Əlağa Kürsəlinin xatirə eşqinə yığılmışıq. Əlağa Kürsəli vətəninə, torpağına bağlı böyük şair olub. Ruhu şad olsun. Sən mənə ömrüm boyu bulanı kür suyu verir, bir də söyüd yarpağı, canımdan əziz olan, içində çiçək olan şormoğan torpağı verir. Bəli, Əlağa Kürsəliyə görə vətən elə onunsu bulanı kür suyu, şormoğan torpağıdır. Allah ruhunu şad eləsin böyük şair.